Həftənin sonuna dek Abşeron yarımadasının isti hava dalğasının təsiri altında olacağı, havanın temperaturunun 37-40 dərəcəyə çıxacağı gözlənilir. Zəif küləklərin əsəcəyi proqnozlaşdırılır. Yüksək temperatur, durğun və rütubətli hava şəraiti bəzi saatlarda bükülədə bilər. Belə günlərdə tez-tez maya qəbul etmək, günəş altında olarkən baş örtüklərindən və şərtlərdən istifadə etmək, açıq havada uzun müddət qalmamaq tövsiyə olunur. Bu cür hava şəraiti əksər əhali üçün əlverişsizdir. Özünüzü gün vurma və isti vurmadan qoruyun. Qeyd edək ki, havanın temperaturu iqlim normasından 4-10 dərəcə yüksəkdir.